Çörek boyda olan CubeSat, sensorlar ve cihazlar için kompakt orbit evidir. Son 10 ilde elmi ixtiralar, büyük fəza gəmiləri yerine eyni işi görən telekomünikasiya, navigasiya ve güc generatorlarına sahib, oxşar ucuz ve yüngül peyklik ixtira etmeye nail olublar. Tətbiqi fizika laboratoriyası 2 CubeSat'ı orbitə göndərib. Cihazlar çox funksiyalıdır və daha bir neçəsinin orbitə göndərilməsi nəzərdə tutulub. Bill Schwartz Ravan elmi layihəsinə başçılıq edir. Layihəyə əsasən CubeSat'lar yer kürəsində iqlim dəyişikliyini daha dəqiq təxmin edilməsində istifadə ediləcək. Bu, alimlərin inandığı qəbul edilən və göndərilən günəş enerjisi arasındakı balansızlığın ölçülməsinə, yer kürəsindən emisiya olunan radiasiyanın gələcəkdə iqlimə necə təsir edəcəyini araşdırmağa kömək edəcək. Schwartz deyir ki, radiometr adlanan əsas sensor karbonla tüb olaraq bilinən tünd qara materiallardan düzəldiləcək. Bu texnologiyanın gözəl tərəfi onun tünd qara rəngdə olmasıdır. Əgər biz yer kürəsindən yayılan radiasiyanı ölçmək istəyiriksə, tünd, çox tünd qara cismə ehtiyacımız var. Ravan layihəsinin ilk CubeSat-ı gələn il orbitə göndərilərək, nantüb cihazının necə işlədiyi nəzərdən keçiriləcək. Ümid edirik ki, gələcək bir neçə ildə biz karbon nantübün qəbul etdiyi texniki məlumatları və həmin texnologiyanın digər əsas elementlərini anlayacaq. Bu, gələcək missiyaların həyata keçirilməsinə imkan yaradacaq. İlk peyk yer kürəsindən 550-750 km arası yüksəklikə göndərilərək bütün planetə nəzarət edəcək. Daha sonra 30-40 arası CubeSat dünyanın gecə və gündüz tərəfinin hər nöqtəsindən gələn radiasiyanı eyni anda qeydə alacaq. Beləliklə, bu, bizim hamımızı maraqlandıran planetimizin iqliminin gələcəkdə necə olacağı sualına cavab verəcək.